Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah təala bizləri sabit eləsin. Gözəl bir söz oxudum. İlə mətəl qaflə. Nə zamana qədər ey Adəm evladı qəflət içərisində olacaqsan, Allahdan uzaq düşəcəksən. İbn Qayyim buyurur ki: "Vəl ucub, kullu'l ucub min hali kəsir minən nas." İnsanların halının çoxu çox təəccüblüdür. Təəssüf olsun. Keyfə yənqıdı zaman. Həyat ötüb keçir. Ömür qısalır. Qəlb isə deyir, Allahdan uzaq düşüb, Allahla qəlb arasında pərdə var. Axirətdən uzaq düşüb. Xaraca minəd dünya kəmə dəxələ iləyhə. Dünyaya daxil olduğu kimi elə də çıxıb getdi, Allaha yaxın olmadan. Və mə zəqə ətyəbə mə fihə. Ən gözəl bir şey neyməti dadmadı Allaha yaxınlığı. Bəl əşə əyşəl bəhəy. Digər canlılar kimi yaşadı. Və intəqələ minhə intiqal-ül məfəlis. Müflislər kimi dünyadan köçüb getdi. Müflis əməlləri yox. Fəkənət həyatı əczən. Həyatı acizliyi içərisində keçdi. Və mövtu kəmdən. Ölümü isə ancaq üzüntü, sıxıntı ilə keçdi. Və məadu həsrətən və əsəfən. Ahirətə dönüş isə əlbəttə ki, həsrət. Həsrət içində. Həsrət çəkəcək ahirətdə. Allah təala bizləri belə olmaqdan qorusun. Uca Allah təala bizləri sabit eləsin. Allah təala bizləri iman əhli edəsin, imandan ayırmasın. Gözəl şəkildə Allaha qovuşanlardan eləsin. İman üzərinə amin.